böyüklər bizim daim hörmətini saxlayacağımız insanlardır. Yadda saxlayın. Böyükləri hörmət eləmək lazımdır ki, sizə də böyüklərini hörmət etsin. Bax, görürsünüz ki, babanın əlində sumqası var. Yaxın bir məsafəni gedir. Deyirəm, onunla nə eləmək lazımdır? Kömək eləyəcək. Kim kömək eləyəcək? Mən gedərəm. Özür diləsiniz. Dayanacağa qədər gedəcəksiniz, hə? Cavan oğlandı ki, 86 yaşı var da, nə yaşı var, düz də deyir də. Allah sağda deyir. Çox gözəl. Uşaqlara nə məsləhət vermək istəyirsiniz? Bax, yol hərəkəti qaydaları ilə bağlı. Uşaqlara sunqanın, axıllı olsan, yol hərəkəti qaydalarına rəyət edin. Bu, sağlamlığın birinci şeydir. Polislərə qulaq asın. Polislər Allah can sağ olun. Polis olmasa biz olmaz. Çox sağ olun. Çox sağ olun. Siz olmasanız biz olmazdık. Sağ olun. Var olun, biz sizə görə baxın. Sağ olun, çox sağ olun. Allah sizə can sağ olun. Sağ olun, çox sağ olun. Navimax, sevdikləriniz daim yanınızda.